Sən axı bilmirsən mətanət necə olub ora düşüb axı. Bax görürsən, haqqına girdin. Mən ikinci bir mətanət qonağımdır. Sən bilmirsən necə olub o. Mənim görəyim ağrıyıb. Amma Səidə, sən bilmirsən bu kimin günahıdır. Bax, sabah mətanət, ikinci gün mətanət efirindədir. Sən bilsin ki, mətanət necə gedib ora düşüb. Sən elə bir yolda mənimlə gedirsən, mən sənə deyirəm ki, gəl otur axşamaxın pirvanda çörək yiyək. Mən sənə deyirəm. Hamı elə bilir ki, orada mətanətdən başqa müğənnə olmuyor. Orada bilirsən də, Ramanın qardaşı da olub. O deyib, gəl gedib burada oturaq. Yəndə doğru görüblər, dəvət eləyiblər. Və sən bilsin ki, sən tanıyırsan o kişi kimdir. Sən bilsin ki, kimdir ki, onu ata deyib, sən tüpürərsən o adamın üzünə. İkinci gün Efrə Ramanın qardaşı da gəlir. Siz bilsiniz ki, mətanət ora necə gedib, şubhara gedirmiş, ara gedib. Bəs problem bizdədir. Bilirəm, mətanət